18 oktyabr Azərbaycan xalqının tarixinə şərəf, qürur və iftixar hissi ilə yazılmış müqəddəs gündür. Azərbaycan xalqı 20-ci əsrdə ikinci dəfə öz dövlətçiliyini, varlığını bəşəriyyətə bəyan etdi. Bugün Azərbaycan təkcə sosial-iqtisadi istiqamətdə deyil, elm, incəsənət və mədəniyyət sahəsində də dünyanın sürətlə inkişaf etməkdə olan gənc dövlətlərindən biridir. Şübhə yoxdur ki, Azərbaycan bundan sonra da öz müstəqilliyini daha da möhkəmləndirəcək, gələcək nəsillər əminamanlıq şəraitində quruculuq işləri ilə məşğul olacaqlar. Bugün Azərbaycan Respublikası həm siyasi, həm iqtisadi, həm də hərbi potensialına görə regionun lider ölkəsidir. 1991-ci ilin 18 oktyabrında qəbul olunan müstəqillik aktı bugün Azərbaycan Respublikasında müstəqillik kimi qeyd olunur.